Hər vaxtınız xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Bir sotu cəmi 2000 manatdan sizə torpaq sahəsini təqdim eləyəcəm. Və gördüyünüz kimi bax birbaşa məhəlləsindən başlayıram çəkilişə. 150 sot torpaq sahəsidir. Bir sotu cəmi 2000 manatdan satılır və birbaşa sahibindən satılır. Sahibinin nömrəsini də sizə təqdim eləyəcəm. Yerləşmə yeri Maşdağa qəsəbəsidir. Palma marketin yaxınlığıdır. Məhəlləsini də görürsüz, hər bir tərəfi, dörd tərəfi də asfalt məhəllədir, yola yaxındır. Baxın, bu da sahibinin nömrəsidir, əlaqə nömrəsidir. Keçək torpaq sahəsini sizə göstərim. 150 sot, bir sotu cəmi 2000 manat, sənəd də torpağın çıxarışıdır. Əlavə nə sualınız olsa, o göstərdiyim nömrəyə zəng eləyərsiz. Torpağın sahibi suallarınızı cavablayar. Maşdağa bir daha qeyd edirəm, Palma marketin yaxınlığı. Əlavə də nə suallarınız olsa zəng edin, məlumat alın.